hazırlayacaksınız? Bugün havuç polo. Kök pilavı, pilavı, bəli. Pilavımız var. Hangi maddeler lazım bu? Pilavımız var ki, o zamanın azlığına xatir süzmüşəm qəblən ki, amada olsun. Yarım kilo. Yarım kilo. Təqribən 3 peymanə dəstəli istişandan olur, yarım kilo. Çok güzel. Bəli, ondan sonra çəkçərdə ətimiz var, çəkilmiş ətimiz var. Çəkilmiş ət, bundan nə qədər? 200 gram. 250 gramdır. 250 gram. Yeş kökümüz var ki, qızallanıb. Cinə zamanın azlığına görə burada qızallanıb. Bəli, kökümüzü qızartmışız. 300 gram. 300 gram da bundan. 300 gram. Bəli. Lubiyamız var, yarım peymanə ki, isladırıq. Bu da həcmi çox olar da, çox, o bərabər olar. Bəli. Yarım peymanədir. Yarım ölçüdə. Bəli. Bir dənə soğandır. Bir dənə də təminə xatir ki, ətin iyi çıxmasın, sərimsaqdır. Bəli, bir də yağdır. Yağdır, zəfrandır, duzdur, ədviyə poludur. Ədviyə poludur da ki, həman zirədir, darçindir. Və zirə, darçin, bir də... Bunlar da çoxdur. Bəli, o da yadınıza düşdü. Bəli, zirədir, xeyr, darçindir. Bəli. Bir də qızılgül. Qızılgüldü. Bəli, qızılgüldü. Bir də qərəbibərdi, istiot. İstiotdu. Bunlar da lazım olan qədər. Bunlar da lazımdır. Xanım Rəfi, bu soğan nə qədər? Bir dənədir. Bir dənə soğanı. Bir dənə təqribən ortadır. Orta bir dənə. Əvvəldə soğanımızı qızardacaq, sonra ətimizi salaq. Bu da qızarandan sonra, bu da ki qızarmışdı. Eyni lubiya polodur. Bəli. Lubiya polo ki labela tökülür. Bəli, bəli. Fəqət bunun həvici var ki, onun lubiyadır. Bəli. Və lubiya çitisi var. Çox sağ olun. Əziz tamaşaçılar da ekrandan lazım olan maddələri görə bilərsiniz, notda götürə bilərsiniz. Buyurun, xanım Rəfi. Bəli, əvvəldə yağımızı tökərik ki, ərisin. Bu çeylə ki, əridi, soğanımızı qızardacaq. İlk mərhələdə soğanımızı qızardacaq. Soğanımızı qızardacaq, soğanı qızardandan sonra əti tökək ki, onunla belə fasilə həm təmin tutsun, soğanın ki, o iyi çıxsın. Bir dənə də sərimsaq rəndəliyək bu halətdə. Ondan sonra da ki, ədviyələrimizdə dedim, lay belay, eyni lubiya polo kimin. Lay belay, düyünü tökürük, zəfra tökürük, ədviyəni, sonra məvaddir. Bəli. O halətdə... Göstərəcəksiniz. Bəli. Sonra qoyacaq dəmə ki, amad olsun. Çox qəşək, rahat qazadı. Bəli, mən ehsas eləyirəm, qarşıq qazılan içində bu xoşmazı tərəz. Opsilərdir, lubiya polodur, qeymə polodur. Onlardan fikirəm, xoşmazı tərdir. Sağ olun. Cinə də hər kəsən... İmtihan eləsin. Zərər yoxdur. Zərər yox. Bəli. Çox gözəl. Çəkilmiş əti bəli, çəkilmiş əlavə edəcəksiniz. Bəli, onu da əlavə edəcəm. Bu biraz qızarsın. Elə ki, təlayıldır. Biz elə zadı vuram, əti vuram. Bəs biraz soğanımız qızarılacaq. Sonra çəkilmiş ətimizi əlavə edəcəksiniz. Əziz tamaşaçılar, lazım görəm ki, sözü xanım Müsəviyyə buraxam. Çünki soğanımız biraz qızarmış olsun. Sonra çəkilmiş əti əlavə etsinlər. Bu məvaddır ki, amad eləmişik, soğanı qızatdıq, ondan sonra ətin vurduq, ətdən sonra yeçökləri də şey qəblən qızallanmışdı və əli xopda. Ondan sonra da ki, lübiyaları idi və duzi, bibəri eləyə bilərlər, qırmızı bibər, yəyin ki, isi od, ya eləyə bilərlər, ferfəli səqanəşə, həman ferfəli daru bəhal, onlar biraz moşkildir, tabbağa, həmon isi od elə təmin də qəşəhtər elə. İsi elə acı olsun, bizə də qırmızı bibər. Onları da əlavə etsinlər. Bun və zəfranın. İçində də zəfran, bəli. Zəfranın həm içinə vururuq və xatirə xoş rəngi. Həm lay belə indi vuracaq buna ki, düyümüzdə. Bəli, düyümüzdə, plomuzda. İncad olsun. Bunun da istəyək ki, eləyə bilirik. Hər qazmaq ki, indi belə xərə xanımlar üzrə, maşallah, ustaddırlar. Bəli, xob. Və xatirin ki, burada zaman azdır və qazmaq eləyə bilmirik. Mən bizlərə buna zəfran tökürəm ki, bu xoş rəngi olsun bunun təki. Muntəçi, bəli, xoş rəngi olsun, içi rəngi olsun, pilavı eyni opsilərə tay, eyni opsi pilavlara tay, əvvəl pilavı tökürük, mən bir iki rədif bununla görsədim. Bunu tökəndən sonra zəfranın əlavə edirik. Yenə də zəfran əlavə olunur. Zəfran əlavə edirik, ondan sonra ədviyəmizi, ki, həman zatdır. Pilo ədviyəsidir, bəli, qızılgüldür, zirədir. Bəli, o darçindir. Bunu eləyəndən sonra məvaddı tökürük. Məvaddı tökəndən sonra cinə həman tərtibinə. Pilavdır, zəfrandır, ədviyədir və
مواد داده. بو لای بلای تو شیزه خونه سو قویق دمه. هیچ بیزادی یخده. انشالله چه همه عزیزلر الیه بلالم اونان استفاده لسنه. تشکر الیرم. خاشرم. مون üstüne de yağ eliye bilərlər çərə. Əlbəttə indi belə xərə hamı tərcih ve sulu yağ eləsin. Vəli eliye bilərlər axırda da çərə eləsin ki, lap məzəsin qəşəhtər eləsin. Yeməli olsun. Vəli. Daha da daha yaxşı olsun. Vəli. Eliye bilərlər bizlər də zirə izaf eləsinlə. Hər kəs ki zirə, zirədən faydası da ki var. Bizlərə zirə eləsinlə ki, həm xoşboy elər, xoş təm elər. Vəli. Həm mon heç bir zadı yoxdur. Naybələ çox da xoşmazədir, çox da həm tamam uşaqlar da elə mən söyər və saladla da serv olar. Səbz xordanın da söyən səbz xordanın. Hala. Yiyə bilərlər. Bəli. Hər kəs hər nə söyə bilsin. Onunla birlikdə. Bəli. Cinə əziz tamaşaçılar, hər belxərə qəza ki istəyələ biz xidmətdən də varıq əzizlərin. Çox sağ olun. Bəlxərə. Hədəfimiz xidmətdir bunlara. Çox minnətdaram, xanım Rəfi. Həm, bunu qutardı xanım Yunus. Sonra da dəmə qoyacaq. Qoyacaq dəmə. Ondan sonra qabilə yarı təqribən bir ayağın az eləyəcək. Bəli. Əvvəldə qoyaq buxarlansın. Sonra atca bir süt eşaq qoyaq bu dəm alsın. Dəm alsın. Bəli, bu düyümüz izafı gəldi bu qablamaya. Çox sağ olun. Bəli. Çox gözəl, bəzəhli bir xurəkdir. Bu salatamızın da bəzəyi çox gözəl, xanım Rəfi. Əl qolunuz ağrımasın. Əziz dostlar, inşallah ki, sizlər də öyrənmisiniz. Evlərinizdə hazırlayın. Ailə kənarında nuş eləyin.